Kanala abone olmayı ve bildirişler açmayı unutma. Of, haramsa kırıldı, hissedim. Murat, haradasan? Ben vallahi ne yapayım ya. Ağali, haradasan? Oh, crate gözde. Lock picking ustası, Trigintas hep deyim. Harada da ben de atsam. Bir tane terbiyesiz var. Haradan san? Bax da, haritada bax. Mən açandan sonra səndə açılmır ora. Açılır. Всё, кофе götürdüm. Burada bir de water pipe. Water pipe lazım deyir mənə. Adenikdə falan qəşəng şeylər var. Gəl götür. Allah xaladenik, maladenik şey eləyirəm. Gəl, hər yerəm gəl. Bunun içindəydi o sən açdığın. Bilmirəm, mən tez-tez gedirəm. Hadi tapamadım onu. Burada gaz balonu var istiyorsan sen. Oy bile. Ay bile. Bağışta. Ay bile. Ha, sağ ol. Bir de haritada niye göre başka oklar yarandı? Başka oklar? Başka adam taptım. Aa, başka adam var. Başa çıkmadım. Gel kömeliyay buna. Başka adam var. Değil mi kömeliyin? Murat, mən hardayım, sən hardasan, bizim missiyamız var. Ya, başka adam var, gözlü adamın da sağ aldı, onu koru yaxın, onu uzak ki. Of, yaxşı, geldim. Aha, al aldı mənə, qırdım aransa. Ha, harda da oxuyar. Deyip burada xarita görsənir axı, göyrən ki bak. Görürəm mi xaritada, prosto, aha bu da dalaşır kimlənsə. Doy bülə. Dayanma snikersinə. Abi ne babat şeydi bu düzeltdiyim. Çok zor bir şeydi ha. Ne oldu, ne deyir bu? Ne bileyim, nəsə versən pul, ha pul verir. Pul verdi. Pul verdi. 117 dolar, burad puldu. Gel getdiyin de arxamca. Aa, silahım kalmadı, yemedim bir tane bunu. Daha ben kimse... Ah! Buna bak. Ne tərdi burad? Ne ki o? Düzeltmişim özüm. Ölmedi. Ölmedi. Onu ne tər eləyirsən? Təpik vururamda eynən. Yeni eyləncə tapdım. Futbol, futbol. Sağ da vura bilərəm təpik. Öldü. Getdik, çoxdan ölmüşdü onu da gəl. Meydinlə eylənirdik, prosto böyle pis çıxmasın. Mən biləm belə pis çıxmasın şey deyim. Sağ. Arada deyom isyan keçik. Ola bir daha sıfır uzaklar gelmem, yoksa öldürəcəkdim ben. Gel. Gözlə deyirəm, sıfır düzeldim. Ha, agility level arttı. Mən neymişəm hə? Agility level. Tak, agility hansıdır hep bana bu. Buna qayır, mənə kömək eləyir. Buna drop kick. Dropkick istəyirəm, ho ho ho. Baba, şardasan. Təzə şey öyrəndim, baxmaq istəyirəm. Bir dən gözlə xahiş edirəm, mən, əlimdə mənim nə var idi? Hə, dur. Oh, sandıq. Seç. Sandıqlar əslində təxmin hamısı eyni açılır, nəsə belə fərq yoxdur. Oh, sürükən tapdım. Premium throwing star. Ay, ben necə götürürəm bir silahı? Skidish şova. Ay bile, ay bile, bağışla. Alınmadı, neyse.
Oba! Babaş gördün onu? İnanırsan silah aktarmaya çalışıyorum bir yaktan. Uyda, ben neymişim ben, buna bak. Ay, ben neymişim ben. Ne silahla? Yanına adam kalktı, haberin yoktu hiç. Kalkmak olmaz. Olmaz kalkmak. Öğrendim ha, hiçbir şey. Bir tane bak da gör, ben ne öğrenmişim. Bak gör ne öğrenmişim, bir tane bak. Bakın bakın, ay bak, aldım. Bak bak bak. Ha, usan tepme. Aa, kaçan zombi. And his name is John Cena. Tı-tı-tı-tı. Eğlenceli oyundu sen. Düş. Ara git, devam. Hey gözü go, kalksın. Kalk, kalk. Düş aşağı. Ne oldu? Pes elədi, nə tez pes elədi? Gözlərin də ona qaz balonuyla mən ona həyatımın niyə yaşadacam onu? Nə tez pes... Ay, gəmi isyan qutaraqdın ha? Ay, bilə. Ay, buna heç nə olmadı, buna heç nə olmadı. Hara gedirsən? Hara gedirsən? Dedim də, gəl. Bu ne oldu? Gah parkuruğu tutur, gah tutanmır, gah eliyemir. Ne oldu bu? Görsen deyirəm. Yardımını analiz et. Kardan edin. Ay bla, bu düşmanlardı bunlar. Kaç. Düşmanlardı. Hatta bir şapalak koydu ki ma. Yoksa zombilerdi onlar. Döv bunları. Ala döy bunlar nerede? Zombiler var burada tullanan kaçan. Buna bak. Burak hardasan? Ne ağırsan sen? Ne baş verir? Ha? Ne oldu? Ne baş döy verir? Döy bunları. Ala sizin yanınıza bir eşi zombiler ki gelir. Qabaqda da bir tane sarı kimse var. Deyirəm döy bunları. Ay niye? Eşitdiyim ən axmaqlı şeydir, nətə yani ya? Düşməndilər. Siz döyün, mən lootlanım ələk. Buna boğuyor. Aa, öldürdülər məni. Of, qızartdım birini. Kəvaflıq! Dostun yandı, sən də yanasın, Murad. Töpük! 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 Ay bile. Ay bile, bağışta. Ama belki bunlar ölümsüzdü. Ölmüyor hiçbirisi. Yok. Yok, ölmür ki. Belki başına... Ay bile, boltan nəbsəriysən. Amak birini yandırdım, eşin olmadı. Təsəvvür etsən. Getdim, getdi, getdi. Məncə də getdi, çünki oyun özü də dedi ki, get. Haradasan, brat? Qaçıram. Ən məntiqli həll yolu, brat. Qaç. Blüboy naməlum hadisədə qaç. Ama ləzzətdən bir şey. Niye, ne olub? 3 nəfərə görə döyüldü göyücə, adamın əsəblərini körür axın. Mənim də bir dənə medkitim qalıb, həm pis odur. Məndə qutardı, üstəyə canım da azdı. Ha, birini düzəldim, yoxsa edəcəm mən. Onunsa bir dənəsini düzəldə bilirəm, nə gözəl. Öf, öf. Harada da o ziblər qalmış şey, çox gəzdirir bu. Bura get, bura get. Ətə, özümü ucu şofir kimi istəyirəm, fəhlə kimi. Bura get, bura get. Niyə bura, tələ də çox gəzdirmir. Oyunlar var, lap çox gəzdirir. Boş-boşuna gəzdirir axı, hər gəzdiyicə nəsə versə deyərdən mən.
pul getti falan veriyor. Getti o boyda yere getti dedi şeydi yoktu burada gelin de başka yer. O bir yana Burat indi karanlık hava karanlıklaşır. Ha güzel. Aynen geçer yere ne geçer düştüm bile pokumda çıktı şapkadan. Ben de burada aktarak kırmızılardı. Kimse kimse girmiş burada. Nuş olsun ona. Samatın yemeğine karış. Burad Samatın yemeğine karışmak mənim işim deyil. Burad təbii ki mənim işim deyil. Hani burada şey? Axtar, axtarmalısın təsadüfi. Təsadüfünü. O tarafa baktın. Ben sen fanarı yandıran. Ha. Niye? Fanarsız görmürüm akışını. Çok mu karanlıktı? Ne var abi burada böyle? Ha elektrik yeri burada. Görmedin eşine ha? O da drop olsa hava kırşalar dolar ya da ki böyle açık sahada dolar. Onun mantıkla muhatap edecek. Ay bile. Şkaf. Kabel. Undu neydi bilmirəm o neydi. Paltar. Nəpis kışkırır ha o kimdi qarın ağısına düşüb. Hı. Bilmirəm. Kimdi ama abram. Axtar, loot axtar brat. Sende de misiya sayıldı, drop'u götürdün. Ben mi götürdüm? Ha. Estağfurullah brat, ben hala drop. Hala. Hala drop var. Drop var. Düz sen götün yandı, haberin yok. Dele bilem götmüsen. Aha zence deri içe indi drop geldi. Deneye bunları. Crane here. I'm about to recover an antizin drop. Good Crane. This offers us a new strategy. Time to turn your attention to... Ma maraqlı bu sandıklar arasına soxacaq bu. It's very possible that Ryze is our man. So if you find an airdrop containing antizin, destroy it. What? It will force interaction with Ryze. You can go under Brecken's auspices as an ambassador if you will. Ambassador deyir. Atzımdır. Ay bu deramsın partlat dağı deləm ay səni. Da niyə görə bəs gəlib bunu tapdıq? Bax bir dənə də görüm. Bir özü birini götürəcək bax. Birini niyə götürürsən? Bir xışma götür da. Hə da, sağa bax, hə da, mal. Mal. Bir 2 3-ün götürsən nə olar? Niyə dağıdır bəs? Bu da dağıdır razılaşıb. Çünki maldır, savadsız, tupoydur. Kim nə deyir ona hə deyir. Oy oros bu. Ama Nightmare saat nedir? Şimdi akşam oldu. Bak ne dedi. Ay bile. Ay bile. O ne adam mı? Ona ona. Suka. Narak. Ama başın üstünde. Nereden kaçırır? Bilmirəm, qaç, prosta qaç. Ay vurdu, ay vurdu. Mən qaçıram sən vur. Hara qaçmalıyıq ki? Xəritədə göstərir də qaç. Ay bilə, ay bilə, belim qırıldı. Ay bilə, qoydu, qoydu kimsə. Ay bilə, götüm ağrıdı. Ben sen o soxu, içime soxub qaçmışam Ət ağa, prosta elə bilmir brat. Sən ya nə bilim səndən qurtulmaq istəyirdim. Yəni prosta brat can yəni nə bilim qorxuram. Amma burada bayaqki vəhşidən var ha bilə. Sarı şey hardadır?
Abi la. Onlar da tırmanır ha özde. Tırmanır da sözdüm amık. Abi la özde şapalak da koyular babat. Aa kaçıp kurtulmalıydık evli ya, görmemeliler bizi. Ama kaç kurtul ya, kurtulasın sen bunlardan. Çatılar aksa. Ben bir içmiştim, sonra mal kimi düştüm. Gir evin içine falan. Ben taptım ip, prosta hardan gireceğim bilmirəm. Ha yok, girdim taptım. Ben girdim eve. Ben evdeyim burad. Ben evdeyim. Götümü yaxşı xilas elədim. Uyda, sen haradasan? Babaş? Burad çok pis yerdim, üyeyim gedir bu dəqiqə. Prosta qaç. Qaçanmadın mı sən? Murad sağ ol, Murad. Sən tanımaq, səni tanımaq çox gözəl idi. Köməyə gəl, Murad, nə olar? Medkitlərim qutardı. Qaçmalısan, prosta qaç. Qapının ağzındadılar. Qapının ağzındadılar, çıx qaç. Ne oldu? Esti bas. Murat, ben önce evin içindeyim. Sen tanımak çok güzel idi, Murat. Ay, at last. Atağa nə tər qaçdımsa xəbərim olmadı, o nə gəldi, nə tər gəldi, hara gəldi. Prosta sitə qoydum, qaçdım. Əclav. Prosta mənə maraqlıdır. Mən də kanalizasiya borularının içə girmişəm, elə çıxmağa çalışıram indi, gözləyirəm. Mən prosta bilsəm nə maraqlıdır, mən medkit düzəltmək istəyirəm, mən medkit düzəldəcəyim şeyi harda, nə ilə alım? Bax, medkit, mənə şey lazım, qauz lazımdır. Qauzu hardan alım? Zıqqımdan al, yaxşıma zıqqımdan. Mənə qoyub qaçan. Dost dediyim adam. Ürəyimi verdiyim zad oxu, başda oxumağa. Ay, belə. Amma burdan ya... Göt qorxusu bir şeydir, niyə yalan deyim, hə? Sof. Bir de bu olsun ondan sonra sence. Aa, çünkü ben de çıkmak istiyorum buradan ama bir de istemiyorum bu heyecanı yaşayayım. Eminim ki ben bir de koyup gidersin. Tabii ki Murat. Ay çok heyecanlıydı o yata uğraştı. Gel kapının ağzını bir yana. Murat, prosto soxursan içine kaçırsan. Ne oldu? Zıkkımdan. O kadar yolu neye göre gittim, ne de onu dağıdım diye. Ay ne mal adamı var abi. Ay ne tel iki taraf, ne tel iki yüzlü su koyuq abi. Ah! Yine dinlemedim. Gülmeyim amısı çöğünde dayandı ki sen kimsen amık. Kırın onu taktan. Deyet kes bayrağı söyüşsün. Basın bayrağı bile. Basın bayrağı. Sure you're up for this? It has to be done, doesn't it? Well, I'm not gonna argue. Aa, reis, reis demekti. Ana reis. Reis, reis. Reis, nasılsın reis? Reis, dana reis. Danışanda dedi yoksa yazıda? Yazıda, danışanda reis demir, reis. Vso. Ha. Pakt biz reis, reisle pakt edirik sonra.